Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərim. Bu isə Xırdalan şəhərində Prospekt yola yaxın belə bir 3 otaqlı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimiz tam təmirli evdir. Gəlin ilk öncə evimizin həyətinə tanış edim sizi. Evimizin belə bir həyəti var, oturub durmağa. Evimiz, yəni də belə deyək, təmir işləri yekunlaşıb. Burada yerləşir evimizin qonaq otağı, hündür və işıqlı evdir. Bura evimizin sanuzelidir. Burada yerləşir evimizin ikinci otağı. Çox gözəl zövqlə təmir olunub. Burası evimizin üçüncü otağıdır. Nəzərinizə çatdırım ki, evimiz cütdaşlı evdir. Təmirdən sonra yaşayış olmur. Yəni evimizdə yəni təmir işləri gedir. Evimizin starter qiyməti 62 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Hələlik bu qədər. Sağ olun, salamat qalın.